Salam, Starla Tibb Mərkəzinin həkim oftalmoloqu Şəhla İsmailzadə bugün sizlərə məşhur göz xəstəliklərindən biri haqqında, diabetik retinopatiya haqqında danışmaq istəyirəm. Diabetik retinopatiya hal-hazırda görmə zəifliyi, körlükla göz həkimlərinə müraciətlərinin içərisində səbəb kimi birinci yerdə durur. Bu, onunla əlaqədardır ki, hal-hazırda yer kürəsində 422 milyona yaxın insan diabet xəstəliyindən əziyyət çəkir və müəyyən vaxtdan sonra onlarda orqanizmin digər orqanlar tərəfindən fəsadlar yaranır, hansı ki, bu fəsadlar içərisində öz qorxulu ağırlaşması ilə göz görmə orqanı birinci yerdə durur. Diabetik retinopatiya Azərbaycan ərazisində də çox geniş yayılmış göz patologiyalarından hesab olunur. Xəstəliyin qorxulu tərəfi odur ki, görmədə zəifləmə tədricən olur və xəstə bunu hiss etmir. Birinci növbədə gözün önündə hər hansı bir şəkildə qara ləkələr, uçuşan hissəciklər hiss edə bilər xəstə və yaxud da uzağı görməsi zəifləyir və yaxud da gecələr əgər insan sürücüdürsə, maşınla hərəkət etməsi çətinləşir və uzaqdan gələn insanın üz cizgilərini tanımaq çətinləşir, xırda şriftli yazını oxumaq olmur və s. Diabetik retinopatiya müəyyən müddət keçdikdən sonra yerini digər ağırlaşmalara verir. Yəni, retinopatiyanın əlaməti kimi sonradan gözdə glaukoma, yəni qara su xəstəliyi və katarakta yarana bilər. Hətta ən ağır hal olan torulu qişanın qopması halı da baş verə bilər. Bəs kimlərdə yaranır diabetik retinopatiya? Bunun üçün insanda müəyyən risk faktorları olmalıdır. Bu risk faktorları 5 ildən və yaxud da daha çox il ərzində 5 ildən çox davam edən şəkərli diabet xəstəliyi. Yanaşı olaraq arterial qan təzyiqinin olması. Çünki bilirsiniz ki, əksər hallarda şəkərli diabet və təzyiq xəstəliyi yanaşı olaraq rast gəlinir. Əgər insanda böyrək ağırlaşması varsa və yaxud da digər böyrək xəstəlikləri varsa, bunlar da risk faktoru hesab olunur. Hamiləlik. Qeyd olunur ki, bu hamiləlik vaxtında diabet tərəfdən ağırlaşmalar, göz ağırlaşmaları nəzərə çarpacaq dərəcədə artır. Qan azlığı olan şəxslərdə risk faktoru böyükdür. Zərərli adətlərdən, tütün, alkoqol və s. istifadə edən şəxslərdə də xəstəliyin rast gəlmə tezliyi daha tez olacaq. Diabetik retinopatiyanın qarşısını almaq üçün birinci növbədə insan, diabetlə xəstə olan insan qan şəkərini tənzimləməlidir və bunun üçün mütəmadi olaraq endokrinoloq müayinələri tövsiyə olunur və ildə 2 dəfədən az olmayaraq, yəni əgər hər hansı bir insana diabet diaqnozu qoyulubsa, ildə 2 dəfədən az olmayaraq oftalmoloq müayinəsi şərtdir. Oftalmoloq bu zaman hər bir göz üçün ayrı-ayrılıqda görmə itiliyini təyin edib və mütləq şəkildə gen bəbəyi ilə oftalmoskopiya etməlidir. Yəni, göz dibinin, tor qişa damarlarının vəziyyətini dəyərləndirməlidir. Diabetik retinopatiya zamanı torlu qişada çox xarakterik dəyişikliklər əmələ gəlir ki, oftalmoloq bunu görən kimi təyin edir. Yəni, xarakterik qansızmalar, infiltratlar qeyd olunur və damarlarda zədələnmələr olur. Çünki şəkərli diabet özü damar mənşəli bir xəstəlikdir və orqanizmdə harda xırda damarlar varsa onları zədələyəcək və belə xırda damarlar da əlbəttə ki, gözdə daha çox yerləşir. Şəkərli diabetin göz tərəfdən ağırlaşmaları həddindən artıq çoxdur. Burada şüşəvarı cismə qansızmalar, hemoftalim və glaukoma əsasən diqqəti cəlb edir. Bütün bu ağırlaşmalardan qaçmaq üçün birinci növbədə xəstə gözündə hər hansı bir şəkildə zəiflik hiss edirsə, problem hiss edirsə, mütləq şəkildə oftalmoloqa müraciət etməlidir. Hətta heç bir göz həkimi xəstədə təyin etməsə, diabetik retinopatiyanın əlamətini aşkar etməsə belə, yenə də 6 aydan bir təkrari profilaktik müayinələrə gəlməlidir pasiyent. Diabetik retinopatiyanın müalicəsi, əgər onun 2 mərhələsi var, qeyri-proliferativ və proliferativ mərhələ. Qeyri-proliferativ mərhələdə xəstəni müşahidəyə götürürük və lazım olan hallarda lazer müalicəsi təyin edilir. Diabetli xəstənin əgər gözündə retinopatiya yaranıbsa və yaxud da onu əngəlləmək üçün müəyyən profilaktik tədbirlər tövsiyə olunur. Tövsiyələrdə ondan ibarətdir ki, birinci qanda şəkər normallaşmaq və aktiv fiziki həyat tərzi keçirmək, yəni təmiz havada çox olmaq, müəyyən
piyada havada gəzmək, addımlamaq, yeməkdə dietaya xüsusi pəhrizdə oturmaq, yəni şəkərli diabetlər üçün nəzərdə tutulmuş pəhriz, göz üçün xeyirli olan, tərkibində gözə aid olan vitamin və mikroelement olan qida maddələrindən bolca istifadə etmək, bunlara aiddir tərkibində karotin olan meyvə tərəvəzlər, məsələn, yer kökü, ərik, pomidor, tərkibində luteinə zəngin olan bitkilər, məsələn, ispanaqdan bol istifadə etmək lazımdır. Balıqlar, balıq yağı, burada okean balıqları əsasən nəzərdə tutulur, yumurta və s. Diabetə retinopatiyası olan şəxslərdə erkən aşkarlanma, xəstəliyin ilkin etaplarında aşkarlanma onların uzun müddət görmə orqanını qoruyur və gələcəkdə 50-liyin qarşısını almış olur. Diabetik retinopatiya həmçinin ailədə genetik faktorlardan da irəlidir. Yəni, bir ailənin bir neçə üzvündə diabet xəstəliyi varsa, onların içərisində də ağırlaşmalar hansı orqan tərəfindən meydana gəlirsə, yəni retinopatiyanın inkişafında da genetik meyil nəzərə alınır. Çox sağ olun, diqqətinizə görə sizə təşəkkür edirəm. Gələn rubrikalarda görüşənə dək. Gözlərinizi qoruyun.